Azərbaycan tarixinin ən parlaq səhifələrindən olan zəfərimizin 5 illiyini qeyd edirik. Bu tədbir Konstitusiya və Suverenlik ili çərçivəsində Əsgər Ailəsi Cəmiyyəti Vətənpərvərliyin Təbliği İctimai Birliyi tərəfindən təşkil olunmuşdur. Bununla Heydər Əliyevin və şəhidlərimizin əziz xatirəsini bir dəqiqəlik sükutla yad edirik. Allah bütün şəhidlərimizi rəhmət etsin. İndi isə tədbirimizi açıq elan etmək və dəyərli fikirlərini bizimlə bölüşmək üçün söz verilir məktəbimizin direktoru hörmətli Faiq Xosrovluya. Dəyərli qonaqlar, dəyərli Gülnaz xanım, hörmətli şəhid ailələrimiz, qazilərimiz, hər birinizi məktəbdən görməkdən çox böyük məmnunluq hissi duyuruq. Bu cür gözəl bir tədbirə ev sahibi etməkdən məmnunluq hissi duyuruq. Hər biriniz xoş gəlmişsiniz. Tədbir haqqında, tədbirin mahiyyəti haqqında ötən zamanlarda qonaqlarımızda ətraflı məlumat verəcək, vaxtınızı çox almaq istəmirəm. Bir daha minnətdarlığımı bildirəm. Zəfər. Bu söz bizim üçün təkcə qələbə demək deyil. Zəfər, xalqımızın birliyi, şəhidlərimizin qanı, əskərlərimizin hünəridir. Bugün Azərbaycanın 3 rəngli bayrağı azad edilən torpaqlarımızda dalğalanırsa, bu, məhz həmin zəfərin nəticəsidir. Məqsədimiz bu tədbirlə o müqəddəs mübarizəni gələcək nəsillərə anlatmaq, ruhumuzu daim diri saxlamaqdır. Son günlər sosial mediada öz maraqlı, kreativ rəqsi ilə gündəmə gələn gənc, istedadlı şagirdimiz Ləman Tağıyevanın ifasında Azərbaycan mahnısını dinləyirik. torpağının simvoluna çevrilmiş, müqəddəs və müqavimətli Xarı bülbül gülünə əks etdirən rəqs kompozisiyası azad edilmiş torpaqlarımıza və şəhidlərimizin əziz xatirəsinə ithaf olunur. Bu bədii nümunə şagirdlərimizin ifasında təqdim olunur. Azərbaycan qalib sərkərdəni, qalib vətən.
nəslin qəlbindəki vətən sevgisi bu şeirlə ifadə olunacaq. 11-ci sinif şagirdimiz ruhumuzu titrədəcək, şəhidlərimizin müqəddəs ruhuna hörmət duruşu olacaq şeirini təqdim edir. Korkma, sönmez bu şafaklarda yüzen al sancak. Sönmeden yurdumun üstünde tüten en son ocak. O benim milletimin yıldızıdır parlayacak. O benimdir, o benim milletimindir ancak. Çatma, kurbanın olayım çehrene ey nazlı hilal. Kahraman ırkına bir gül, ne bu şiddet bu celal. Sana olmaz dökülen kanlarımız sonra helal. Hakkıdır, hakkı tapan milletimin istiklal. Ben ezelden beridir hür yaşadım, hür yaşarım. Hangi çılgın bana zincir vuracakmış şaşarım. Kükremiş sel gibiyim, bendimi çiğner aşarım. Yırtarım dağları, enginlere sığmam taşarım. Garbın afagını sarmışsa çelik zırhlı duvar, benim iman dolu göğsüm gibi sarfettim var. Ulusun, korkma, nasıl böyle bir imanı boğar? Medeniyet dediğin tek dişi kalmış canavar. Arkadaş, yurduma alçakları uğratma sakın. Siper et göğsünü dursun bu hayasızca akın. Doğacaktır sana vaat ettiği günler hakkın. Kim bilir, belki yarın, belki yarından da yakın. Bastığın yerleri toprak diyerek geçme tanı. Düşün altındaki binlerce kefensiz yatanı. Sen şehit olmuşsun, incitme, yazıktır atanı. Verme dünyaları alsan da bu cennet vatanı. Kim bu cennet vatanın uğruna olmaz ki feda. Şüheda fışkıracak toprağı sıksan şu eda. Canı, cananı, tüm varımı alsın da huda. Etmesin tek vatanımdan beni dünyada cüda. Ruhumun senden ilahi şudur ancak emeli. Değmesin mabedimin göğsüne namahrem eli. Şu ezanlar ki şehadetleri dinin temeli. Ebedi ruhumun üstünde benim inlemeli. O zaman vecd ile bin secde eder varsa taşım. Her cerihamdan ilahi kuruyup kanlı yaşım. Fışkırır ruhi mücerret gibi yerden naşım. O zaman yükselerek arşa değer belki başım. Dalgalan sen de şafaklar gibi ey şanlı hilal. Olsun artık dökülen kanlarımın hepsi helal. Ebediyen sana yok, ırkıma yok izmihlal. Hakkıdır hür yaşamış bayrağımın hürriyet. Hakkıdır hakka tapan milletimin istiklal. Hakkıdır hakka tapan milletimin istiklal. Qarabağ bizim qürurumuzdur. Bu mahnı ilə ülvi həm musiqi ilə ruhumuza toxunacaq, həm də azad edilmiş torpaqlara olan sevgi və bağlılığımızı bir daha ifadə edəcək.
Əskər Ailəsi Cəmiyyəti Vətənpərvərliyin Təbliği İctimai Birliyinin sədri, 1-ci və 2-ci Qarabağ müharibəsinin iştirakçısı, hərbi jurnalist, Azərbaycan Respublikası Daxili İşlər Nazirliyi Daxili Qoşunlarının Baş İdarəsinin ehtiyatda olan zabiti Roza Əli qızına. Salam, hamınızı salamlayıram və sizlərə çox minnətdaram. Gözəl vaxtınızı sərf edib bizim bu tədbirimizə gəldiyiniz, iştirak elədiyiniz üçün və imkan yaradan, şərait yaradan hər kəsə təşəkkürümü bildirirəm. Başda Abşeron rayon İcra Hakimiyyəti Gülnar xanım Rəhimovaya təşəkkürümü bildirirəm. Məktəbin direktoru Faik müəllimə təşəkkürümü bildirirəm. Bizi gülər üzlə qarşılayan məktəbə girəndə Naibə xanıma təşəkkürümü bildirirəm. Hər kəs sağ olsun. Bu bizim tədbirimiz haqqında sizə bir qısaca olsa da məlumat verim. Deməli, bu dəri hamımıza məlumdur ki, konstitusiya və suverenlik ilə eyni zamanda Qarabağ zəfərinin 5 illik yubileyi təntənə ilə hər yerdə qeyd olunub. Bizim Əskər Ailəsi Cəmiyyəti də silsilə tədbirlər hazırlamışdır. Qeyri-hökumət təşkilatlarına Dövlət Dəstəyi Agentliyinin xətti ilə. Təşkilatımız haqqında bir balaca məlumat verim sizə. Deməli, təşkilatımız 92-ci ildə, mən hərbi xidmətlə olarkən tez-tez səngərlərə gedib gələrdim, əskərlərimizlə görüşərdim. O zaman poçt rabitə sistemi olmadığından onlardan məktublar alardım, yığardım, aparardım bir valideynlərinə verərdim, valideynlərindən də gətirib əskərlərimizə çatdırardım. Baxdım ki, mən bir iş görürəm. Dedim, bu təşkilatı yaradaq, Əskər Ailəsi Cəmiyyəti, beləcə səngərlərdə yaradıldı. Və o vaxtdan indiyə qədər 30 ildir ki, biz əskərlərimizə, zabitlərimizə, eyni zamanda onların ailələrinə xidmət edirik. Bu 30 ildə nələr görmədim? Ən acısı olan müharibə, müharibəni mən hər zaman yazılarımda, çıxışlarımda göstərirəm ki, nədir müharibə? Müharibəni hər kəs anlamaz, hər kəs bilməz. O insanlar ki, müharibəni bilər ki, anlayar ki, onun ağrı acısını duymuş olsun. Əli dost qanına bulaşmış olsun, yurt yuvasını itirmiş olsun, doğmalarını, əzizlərini göz önündə toprağa gömmüş olsun. Allah bütün şəhidlərimizə rəhmət eləsin, qazilərimizə can sağlığı versin.
Mənim Qarabağla bağlı 9 kitabım var. Yəni bu kitabda onların hamısını yazmışam. Ermənilər xalqımıza elə bir zülm etdilər, elə bir divan tutdular, soyqırım etdilər ki, dünya belə bir soyqırım, belə bir vəhşilik görməmişdir. Ömrümün 20 ildən çoxu da xarici ölkələrdə, Türkiyədə, Avropada bu yəni Qarabağ gerçəkliklərini anlatmaq, erməni yalanlarını açıq göstərmək, təbii ki, ermənilər öz elədikləri vəhşilikləri bizim adımıza çıxmış, dünyaya yaymışdılar və biz onlara cavab olaraq onların gerçək üzünü açıq göstərdik. Sonunda şükürlər olsun. Allah can sağlığı versin Ali Başkomandanımız İlham Əliyevə, onun komandasına və 2020-ci ildə bütün bu qisaslar alındı. Mənə də Allah bu 44 günlük müharibədə iştirak etməyi nəsib elədi. Füzuli, Qubadlı, Zəngilan bölgələrində çox əskərlərimizlə görüşdük, söhbət etdik, müsahibələr aldım. Və 92-ci ildə olduğum müharibə ilə 44 günlük müharibənin arasında bir fərq gördüm. Xalqımızın ordu ilə birləşməsi, dəstək verməsi. Siz inanırsınız ki, biz Horadizə gedəndə İmişlidən tutmuş düz o bölgəyə qədər bütün maşınlar, bütün insanlar yol boyu üzərindən düzülmüşlər. Əllərində hərənin əlindən çıxan kimisi, ərzaqlar, geyimlər, bunu ora əskərimizə çatdırın. Böyük bir güc bundan ibarət idi. Hətta heç unutmuram, yolda bir ağsaqqal kişi var idi. Əlində bayraq dayanmışdı, gəlib gedən maşınlara bayrağı ucaldırdı. Saxladım, soruşdum, burada nə inirsən? Dedi, qızım, bax, hər kəs dedi, bugün dedi, qələbəni gözləyir. Mən bilirəm ki, qələbə olacaq. Bu da mənim vətəndaşlıq borcumdur, bayrağımızı yüksəltmək, gəlib gedəni bu bayraqla salamlayıb yola salıram. Və çox orada mənim müsahibə aldığım əskərlər olub, eləsi olub ki, mən ondan müsahibə almışam, deyib ki, əminəm, qələbə olacaq. Mən ondan ayrılıq maşına oturarkən, şəhid olub. Sonradan anası məni tapıb, nə yaxşıdır, mən balamı çəkmişsən, elə bildim ki, balam sağdır. İndi gələn həftə, Salyan rayonunda mən oraya gedəcəm, onun yubileyini keçirəcəyik. Abşeron rayonu isə mənə çox doğmadır. 92-ci ildə mənim belə, bizim təşkilatın belə bir müraciəti var idi. Məktəblər hər sinif, ordu üçün bir qutu hazırlasın. Kimisi əlcək, corab, nə bacarırsa. O vaxt bizim ilk müraciətimizə qoşulan bir Binəqədi rayonu ilk olaraq bir Abşeron rayonu qoşulmuşdur. Abşeron rayonu məktəbləri, məktəbin özü ilə 3 nömrəli məktəb mənim yadımdadır ki, birbaşa biz Horadizə getdik, əskərlərimizlə görüşdük. Bundan sonra mən 5 il Abşeronun bütün, çox kəndlərində, Mehdabadda ilk olaraq oluram. Sarayda, Ceylanbatanda, Xırdalanın bir çox məktəblərində, vətənpərvərlik əxlaqı ruhiyyəsi ilə tədbirlər keçirmişəm. Şagirdlərimizi bu hisslə yaşamağı tövsiyə etmişəm. Ondan sonra isə xarici ölkələrdə. Biz burada tədbirimizdə bizim şəhid ailələri, şəhid anaları, şəhid xanımları iştirak edir, qazilər iştirak edir. Sizin hər birinizin qarşısınızda baş əyirəm, qazilərimizə Allahdan can sağlığı arzu edirəm. Hər zaman bizim borcumuzdur onlara hörmət göstərmək, qazilərimizə dəstək vermək. Qazilərimiz haqqında bir neçə kəlmə demək istəyirəm ki, onlar çox emosionaldılar. Bəzi vaxtlar deyirdilər ki, qazilər tez əsəbləşir, bunu eləyir, onu eləyir, amma inanın ki, onları başa düşmək lazımdır. Bir qazinin yerinə özümüzü qoyaq. Kimisi burada öz işində deyil, gülməyində olarkən, onlar o yolla, qolunu qoymuşlar, gözünü qoymuşlar, çox stres yaşamışlar. Bir gün insan orada olanda, onu bilə bilir ki, orada yaşamaq, bir gün keçirmək nə deməkdir? Bunun üçün də mən hər zaman
o qazilərimizin, başda şəhid ailələri olmaqla, o qazilərimizin yanındayam, onlara dəstəyəm, onlara qarşı biganə olanlara qarşı mübarizə aparıram. Bugün zəfər qazanmağımızda, yəni onlara borcluyuq. Yəni bu zəfər boşu-boşuna yaranmadı ki, indi gedirlər Laçında, Şuşada, şəkillər çəkdiririk. Çox gözəl, vətənimiz özümüzdə. Amma düşünmək lazımdır ki, yəni bu Laçın, Şuşa, Qubadlı, o cənnət məkanlarımız, yəni bu qazilərimizin, şəhidlərimizin qanı bahasına, qazilərimizin o Şuşada, inanın ki, o dağlara qazilərimizin necə durmaq, necə çıxması, necə Şuşanı qazanması, yəni bunu unutmaq lazım deyil. Hər zaman, yəni, mənim, yəni, içimdən gələn bu ifadə qazilərimizə dəstək olaq, zəfər yaşadanlara qarşı, zəfər qazananlara qarşı hörmətli, saygılı olaq. Çox mənim ürəyimdə oldu, çox danışa bilərəm, vaxtınızı almaq istəmirəm. Yenə dediyim kimi, burada gənclərimiz var. Sizə Allahdan arzum budur ki, bax, müharibəni canlı, yəni görməyəsiniz, top, güllə səsi, qulaqlarınız eşitməsin. Müharibəni elə bizim kimi müharibə iştirakçılarından, onların söhbətlərindən eşidəsiniz, kitablarda oxuyasınız, filmlərə baxasınız. Bir də mən bu çıxışımdan istifadə edib gənclərimizə bir şey tövsiyə eləmək istəyirəm ki, gənclərimizin indi hərəsinin əlində bir dənə telefon var, yəni telefondan başqa bu telefon sizi yaxşı yola aparmır, telefona da girmək olar. Amma vətənimiz haqqında, qazilərimiz haqqında, şəhidlərimiz haqqında bilgiyə sahib olmaq lazımdır, böyüyə, kiçiyə necə hörmət eləmək lazımdır, onu bilmək. Bax, avtobusa gedirsən, avtobusla, metro ilə, dünən metro ilə gəlirdim. Baxıram, bir vagonu bütün gənclər oturub, oğlanlı qızlı. Yanımda özür istəyirəm, hamilə qadın var, əlində uşaq olan var, yaşlısı var. Başlarına sağlıqlar hamısı bax telefonla. Bir yaşlı kişi dedi ki, bax bizim vaxtımızda belə deyildi amma. Sizdən çox xahiş edirəm, yəni buna əminim. Siz özünüz də gələcəkdə düşünün ki, bir zaman yaşlanacaqsınız. Sizdə də yer bilməz. Özünüzü qoyun həmin yaşlı insanların xatirinə. Biz axı belə deyildik, yəni bizim gəncliyimiz belə olmamalıdır. Mən sizin hamınıza gözəl övlad olmağı, vətəni sevməyi, qazilərimizə, şəhid ailərimizə hörmətlə yanaşmağı arzu edirəm. Çox sağ olun, hamınıza təşəkkür edirəm. Sağ olun. İndi isə söz verilir şəhid bacısı, müharibə iştirakçısı, təşkilat üzvü Səkinə Həmidovaya. Hamınızı salamlayıram. Roza xanım, mənə də söz verdiyiniz üçün, bu gözəl tədbirə dəvət edildiğiniz üçün sizə təşəkkür edirəm. Bütün şəhidlərimizi 1905-ci ildən tutmuş, 1918-ci il, 37-ci il, 41-45-ci illərində 1988-ci ildən 2025-ci ilə qədər olan bütün şəhidlərimizi salamlayırım. Şəhid adını uca tutanların, qazilərin adını uca tutanların, hörmətini uca tutanların hamısını salamlayırım. Qəlbəmizin memarı, Ali Baş Komandanımız Cənab İlham Əliyevi salamlayırım. Və bu qələbəmizi bizə yaşadan bütün şəhidlərimizin müqəddəs ruhu önündə baş əyirəm. Mən özüm təqdim edim. Mən Əskər Ailəsi Cəmiyyətinin üzvüyəm. Eyni zamanda Atayurdun Böyükqayıdışa Sosial Dəstək İctimai Birliyinin sədriyəm və müharibə veteranları qadınlarının Şəfi Zəngəzur əraziləri üzrə və Qarabağ üzrə sədriyəm. Bizdə qadınlar və müharibə mövzusuna toxunmaq istəyirəm. Bütün ümumi götürəndə, bütün müharibənin yükü qadınların içindən düşür. Düzdür, döyüşən ordu, döyüşən əskərlər, döyüşən bütün heyət kişilərdən, əksəriyyət kişilərdən ibarət oldu. Amma onları böyüdən, boya başa çatdıran, təsirlərindən kömək edən, onları yola salan və
qayıtmayan oğulların, yaralı qayıdan, şikəst qayıdan oğulların da yenə də arkada gözləyən anaları olur, həyat yoldaşları olur, övladları olur. Və müharibədə qadınların rolundan danışmaq istəyirəm. Mən tibb bacısıyım. 91-ci ildə Sumqayıtda tibb məktəbini qurtaran kimi birbaşa Cəbrayıl rayonuna qayıdan kimi hərbi komissarlığa gedib diplomu və pasportumu təqdim edib könül yazılmışam. Və bir neçə gündən də sonra ordu salonlarına çağırılmışam. Müharibədə inanırsınız o qədər böyük bir məsuliyyət tələb edir ki, qadınların müharibəyə getməsin. Onu sizin diqqətinizə çatdırıram ki, müharibədə ikisi milli qəhrəman, 6-sı Azərbaycan bayrağı ordeni olmaqla 28 şəhid qadınımız var və 2900 müharibə veteranı xanımımız var. Bəlkə bunları çoxları bilmir. Müharibədə qadının, kişilərdən çox qadınların yükü ağır olur. Ona görə ki, məsuliyyətləri çox olur. Həmi İlkin tibbi yardım olmalıdır. Həm öz qadınlıq ləyaqətini gözləməlisən, həm orada olan qardaşlara bacı olmalısan. Bunları o qədər böyük bir rol mu deyim, sonra bilmirəm, necə ifadə edeyim mən cümləmi, sözümü. O qədər böyük məsuliyyətlə ifadə etməlisən ki, orada olanlara arxa dayaq olmalısan, kömək olmalısan, şifa olmalısan, ana bacı olmalısan. Müharibədə iştirak edən qadınlar, müharibə veteranlar qadınlar, milli qəhrəman olan qadınlar digər qadınlardan seçilir. Şəhid analar kimi, eyni ilə şəhid analar kimi digər qadınlardan seçilir. Ona görə ki, mən bunu belə ifadə edirəm ki, birbaşa müharibənin travmalarıdır, müharibənin ağrıları, acılarıdır, müharibənin o gözünlə gördüyün dəhşətləridir. Onun gərək ətrafına da elə bir yansıdasan ki, qadın məsuliyyəti ilə, qadın sözləri ilə elə yansıdasan ki, elə bir onların haqqında danışasan ki, ətrafdakılar da həm onu anlayan, həm də ki, ondan bir nəticə çıxardır. Roza xanım özü haqqında çox az məlumat verdi. Roza xanım 1992-ci ildə Şıxov batalyonunda ilk olaraq Şıxov batalyonu qurulanda Roza xanım da hərbi jurnalist kimi ora gəlir, orada həmin batalyon üzvü olur. Onun əvvəl orada Daxili İşlər Nazirliyinin Ordu qəzetində Roza xanım işləyir və Roza xanım da həmin Ordu qəzetindən birbaşa Şıxov batalyonuna gəlib oranın üzvü olur. Hərbi reportyor olur, hərbi jurnalist olur. Sonra müharibədən də sonra Nabranda Hünər uşaq evi yaradır və 100 astronavtlı qaçqın uşağını götürüb orada himayə edir. Onların himayəsindən məşğul olur və bu hünər, orada yaratdığı Hünər evindən adıyla əlaqədar olaraq Hünər qəzetində Hünər qəzetinin baş redaktorudur. Hünər qəzeti də Roza xanımdır. Hələ gələcən də onu bu xeyirxah əməli, bu xeyirxah işləri davam edir və bir çox Azərbaycanın tək belə Abşeron ərazisində deyil, Qazax, Balakən, Lənkəran və ucsuz-bucaqsız Naxçıvan hər yerində gedərək bu tədbirlərini davam etdirir və bütün əskər ailələrinin yanında olur. Baxmayaraq ki, o ailələr şəhid ailələridir, baxmayaraq ki, onlar qazi ailələrdir. Bütün veteranların, Roza xanımı tanıyandan mən elə nə vaxt görürəm, əskər ailəsi gedədir, tədbir eləyir, haradasa bir işin dalınca gedir, onların işinin dalınca gedir, hansısa bir şəhid anasının yanında olur və çox vaxtımızı almaq istəmirəm. Burada bizim müharibəni, bütün o qələbəmizə möhür vuran antiterror əməliyyatının şəhidlərinin birinin anası Teli xanım burada. Teli anası sizi salam verirəm. Mayor Vüqar Eyvazovun anası. Kapitanı da 2 aydan sonra, ölümünün 2 ay sonra ona mayor verdi. Onun, Allah bütün şəhidlərimizin məkanını cənnət eləsin, ruhunu şad eləsin. Bizim hamı şəhidlərimizə xoşluyum. Mən də özümün əlimdən gəldiyi qədər şəhid analarının yanında olmağı istəyirəm və çalışıram. Qazilərimizin yanında olmağı çalışıram. Müharibə veteranlarının yanında olmağa çalışıram. Gəlin əl-ələ verək, indən belə ki, Azərbaycanı quraq.
işğaldan azad olmuş ərazilərdə yenidən həyata gətirək. Oradakı torpaqlara qazilərimiz can verdi, şəhidlərimiz can verdi, qan verdi. Biz də onlara, həmin ərazilərə can verək, dirçəldək. Burada bilirəm ki, Mehdabadın burada qaçqınları da, qaçqın şəhərciyinin də tələbələri var, bəlkə də müəllimlər də var. Onların hamısına istəyirəm, acizənə xahiş edirəm hamısından. İşğaldan azad olmuş ərazilərimizə xüsusi diqqət ayırsınlar və şagirdlərimizi oralara məhəbbətlə yetişdirir. Oranı biz almamışıq ki, xəritə üzərində fəxr eləyək ki, bu boyda ərazimiz var. Oranı almışıq ki, orada həyatımızı quraq, davam etdirək. Yıxılmış, inanırsınız, ora elə bərbad gündədir ki, mən Cəbrayılıyam, Cəbrayılın da Atmaz kəndindənəm. Mənim qardaşım həmin torpaqlarda şəhid oldu, itkin şəhid. İndiyə qədər də heç bir xəbəri, ətəri yoxdur hələ ki. Toplu məzarlar var. Bizim bir kənddə 3 dənə toplu məzarımız var. Məzarlar açılmıyor. Cəbrayılın daşı üstündə qalmıyor. Eləcə də Ağdamın, eləcə də Füzulinin. Digər rayonlarda heç olmasa bir ağac var, bir kölgəsində bir güncəlməyə. Bizim ərazilərdə o da yoxdur. Və bütün burada istəyərdim ki, məktəb direktoru, Abşeron İcra Hakimiyyətindən, bilirəm ki, bunların hamısını eləyirlər, amma yenə də mən bir Qazi xanım kimi, bir şəhər bacısı kimi, bir o torpaqlardan olan bir vətəndaş kimi sizlərdən xahiş edirəm ki, orada ağac əkilmələrinə, orada həyatın yerindən dirçəlməsinə yenə də öz tövfənizi verəsiniz, köməyinizi verəsiniz. Bu tədbiri yenə də təşkil edən Rozda xanıma, məktəbin direktoruna, Abşeron rayon İcra Hakimiyyətindən və bütün iştirakçılara dərin təşəkkürümü bildirirəm. Sağ olun, var olun. İndi isə söz verilir Şəhid Heydərov Qadirin atası Ədalət Heydərova. Bu günləri çox gözəl mövzu qoymuşsunuz, vətənpərvərlik. Vətənpərvərlik, mən indi iki xanım danışdı, amma mən sırf vətənpərvərlik ruhda danışacağım. Belə deyim, 2020-ci il 27 sentyabrdan Cənab Prezidentimiz səfərbərliyi elan elədi və bütün xalqımız vətənpərvər olub prezidentin arxasında, əslində prezidentin arxasında yox, hətta prezidentin arxasında, prezident öndə, prezidentə dəstək Qarabağı işğaldan azad etdilər. Qarabağı erməni işğalından azad etdilər. Biz, xalqımız onda özü sübut elədi ki, yəni həqiqətən vətənpərvər xalqdır və bu vətənpərvərlik ilk növbədə birinci Cənab Prezidentimizdən başda olmaqla, ilk növbədə Prezidentimizin vətənpərvər olmağın və xalqın. Mən bunu dediyimi sübut edirəm, yəni inanın ki, tarix müəllimləri var burada. Mənim savadım yoxdur, amma elə azdan çoxdan tarix olmuşam. Sərkərdəsiz heç bir müharibə udulmayıb. Yalan deyirəmsə, qalsınlar desinlər. Keçmişə baxsaq, yəni xanım ayaqları söhbət elədi 90-cı illərdə müharibəsi, onda sərkərdəsi yox idi. Amma indi sərkərdə var və siyasət, sərkərdə siyasət. Məsələn, siyasəti də sübut edirəm. 2020-ci il noyabrın 8-də ateşkəs elan olundu və bu ateşkəsdən çox yerdən, xaricdən, oradan, buradan Xankəndi qaldı, ondan sonra bəzi rayonlarımız qalmışdı. 3000 şəhid vermişdik, düzdür. 90-cı ildə təxminən 17.000 şəhid vermişdik biz. İndi ola bilər, min o yana, min bu yana, yəni tarixçilər məndən yaxşı bilərlər, amma fakt bu qədər şəhid vermişdik. Siz bilirsiniz, burada şəhid ataları vardı ki, məsələn, evin tək oğlunu itiriblər, biri də mənəm. Mən bu bədəndə görürsünüz, amma mən bu bədəndə deyiləm. Mən nişanlı oğul itirmişim. Yəni, sözümün canı oldu ki, Cənab Prezident ona qədər düşünürdü ki, hərənin bir evladı var, istəmirdi geçsin, şəhid olsun. Və siyasəti nəticəsində qalan torpaqlar alındı az bir qismən itki ilə. Amma inanın ki, Xankəndi və yaxud da o biri torpaqlar müharibə ilə alınsaydı, tamam başqa cür olacaq. Və siyasət budur, vətənpərvər budur. Və onun siyasətinin davamı burada Abşeron rayonunun icra hakimiyyəti, Abdülməllim Fərzəliyev və onun komandası bizim
deyərəm ki, indi belə deyim də, yəni burada adamlar bəlkə də çox adam bilmir. Şəhid ailəsində inanmıram onun qapısına qədər. Heç qapısına getməyəcək. Həmişə bizim yanımızdadır. Bu günləri mənim oğlumun ayın 11-i doğum günü idi. Abidin müəllim və burada gördüyünüz bu komanda hamısı orada idi. Maddi mənəvi bizim yanımızdadır. İndi isə söz verilir Abşeron rayon icra hakimiyyətinin müavini Gülnar xanıma. Hörmətli şəhid ailəmizin üzvləri, valideynləri, əzizləri, həyat yoldaşları, övladları, hörmətli Faiq müəllim, sizin timsalınızda iştirak edən pedaqoji kollektiviniz, hörmətli qonaqlar, əziz uşaqlar, gəncliyimiz, gələcəyimiz. Hər birinizə ilk növbədə Abşeron icra hakimiyyəti başçısı cənab Abidin Fərzəliyev adından salamlayıram və şəhid ailəmizə hörmət və ehtiramını, diqqətini özünə borc bilib çatdırıram. Hörmətli qonaqlarımız Roza xanım və sizin timsalınızda, sizin təşkilatınızda əməkdaşları, xoş gəlmişsiniz bizim rayonumuza. Qeyd eləmək istəyirəm ki, Abşeron rayonu digər rayonlardan şəhid ailərimizin sayı eyni zamanda onların övladlarının sayı ilə digər rayonlardan fərqlənir və mən burada həm 1-ci Qarabağ şəhid ailərimizin 219 şəhid ailəmiz var, onların timsalında burada iştirak edən ailə üzvlərini salamlayırıq. Eyni zamanda Vətən müharibəsi iştirakçıları 200-ə yaxın şəhid ailəmiz məskunlaşıb Abşeron rayonunda. Eyni zamanda antiterror əməliyyatlarında 6 ailəmiz məskunlaşıb rayonumuzda. Eyni zamanda aprel döyüşlərindən 15 ailəmiz məskunlaşıb rayonumuzda. Eyni zamanda helikopter qəzasında şəhid olmuş ailələrimizin üzvləri rayonda məskunlaşıb və digər hərbi əməliyyatlarda həlak olmuş ailə üzvləri mövcuddur rayonumuzda. Hər birinə dərin hörmət və ehtiramımız var. Ola bilsin ki, hansısa ailələrə belə deyək, daha yaxından iştirak eləməmişik, çünki qısa müddətdir, 3 il uzun müddət deyil ki, yəni hamısını əhatə edə bilək, amma hər zaman ilk növbədə ailə rəhbərimizin tapşırığına əsasən və digər rayonlarda olduğu kimi Abşeron rayonunda da bizim öz rayonumuzun rəhbəri, hörmətli Abidin müəllimin tapşırığı əsasında hər zaman şəhid ailərimizin, qazilərimizin yanında olmağa çalışırıq. Hər bir əlamətdar tarixlərimizdə hər zaman mütləq şəkildə rəhbərimizin tapşırığı ilə bütün tədbirimiz vətənpərvərlik ruhda təşkil olunur və ən əziz, ən möhtərəm qonaqlarımız ilk növbədə şəhid ailələrimiz olur ki, ilk sıralarda əyləşdirilir və onların diqqəti hər zaman belə deyil, bizə borc kimi, bir vəzifə kimi, vətəndaş borcu, insanlıq borcu və təbii ki, vəzifə borcumuz kimi mütləq şəkildə nəzərə alınır. Əziz qəhrəman oğullarımızın qəhrəman valideynləri qarşınızda baş əyir. Burada əyləşən gənclərə üzümü tutub və bu növbəti hissəni sizə çox istəyirəm ki, diqqətlə dinləyəsiniz. Bəli, qəhrəman valideynlərimiz nəyə görə? Çünki onlar bu qəhrəman övladları yetişdiriblər. Çünki onlar bizim bu övladları, şəhidlərimizi, qazilərimizi vətənpərvərlik ruhda, evlərində, bax bu ruhda yetişdiriblər ki, bugün elə ailəmiz var ki, yeganə övladı dünyasını dəyişib, şəhid olub və qürur hissi ilə qeyd eləmək istəyirəm ki, çox sağ olsunlar ki, onlar bax, bu günlərdə bizim yanımızdadılar. Bəli, onlar bu günlərdə, bax, bu vətənpərvərlik mövzusunda bizim yanımızdadılar və hələ də dövlətin siyasətini yaşadırlar. Bizim də borcumuzdur, əziz uşaqlar, bunu unutmayaq. Bu şəhidlərimizin adlarını yaşadaq. Çünki məhz o şəhidlərimizin, qazilərimizin hesabına hal-hazırda bizim 30 ildən artıq işğalda olmuş torpaqlarımız işğaldan azad olunub və hal-hazırda orada həyat mövcuddur. Artıq keçmiş məcburi köçkünlərimiz öz torpaqlarına qayıdır.
Artıq orada infrastrukturlar yaradılır. Artıq orada təhsil ocaqları mövcuddur ki, sizin kimi gənclər orada təhsil alır, inkişaf edir. Qarabağımızın, o torpaqlar, işğaldan azad olmuş torpaqlarımızın resurslarını, yəni yəqin ki, siz təhsildə, yəqin ki, sizin müəllimləriniz sizə bunu aşılayıblar, məlumatlandırıblar. Nə qədər orada təbii resurslar mövcuddur ki, onlar bizim Azərbaycanımızın sosial-iqtisadi inkişafına nə qədər dəstək olacaqdır. Və siz xoşbəxt uşaqlarsınız ki, siz bax o sosial-iqtisadi inkişafın belə deyək, bəhrəsini görəcəksiniz. Bugün Ali rəhbərliyimiz, prezidentimiz, canlı möhtərəm prezidentimiz Ali Baş Komandanımız cənab İlham Əliyevin səsinə toplaşan bax bu qəhrəman övladlar, bax bu zəngin, sağlam bir gələcəyi sizə bəxş etdilər. Və siz də bunun mütləq şəkildə qiymətini bilməlisiniz. Bugün digər sahələrdə olduğu kimi siz bilirsiniz ki, vətəndaş cəmiyyətinin iştirakçılıq siyasəti də çox uğurla Əzəli Ulu Öndər tərəfindən qoyulmuş bax bu siyasət uğurla prezidentimiz İlham Əliyev tərəfindən həyata keçirilir ki, bugün vətəndaş cəmiyyəti institutları Azərbaycanımızın hər bölgəsində tədbir keçirmək imkanına malikdirlər və bugün biz özümüzə borc bilib, bax bu vətəndaş cəmiyyətinin çağırışına, bu tədbirinə özümüz də qoşulmuşuq və minnətdarlıq bildirən Faiq müəllim sizə. Çünki yüksək səviyyədə bizim uşaqlarımızın vətənpərvər ruhda çıxışlarını burada nümayiş etdirdiniz ki, bizə təşrif buyuran, qonaq gələn bax bu vətəndaş cəmiyyəti institutu da Əskər ailəsi vətəndaş cəmiyyəti institutuna da elə bil ki, Abşeronun bir nümunəsini göstərdiniz ki, Abşeron rayonunda necə ki, bax, Məktəbat 5 sayılı məktəbdə, Abşeron rayonunda 43 məktəb fəaliyyət göstərir, orta ümumi məktəb fəaliyyət göstərir, 32 uşaq bağçası fəaliyyət göstərir və hər bir məktəbində, hər bir bağçasında, uşaq bağçasında, bax, bu şəkildə vətənpərvərlik ruhda tədbirlər həyata keçirir. Buna görə mən həm Abşeron Qızıl Təhsil İdarəsinin rəhbərliyinə İlham xanıma təşəkkür edirəm və təbii ki, bizim ilk növbədə bizim rayon rəhbərimiz Acil müəllimə təşəkkür bildirirəm ki, çünki tək təhsildə yox, səhiyyə, gənclər idman, bütün sahələrdə keçirilən tədbirlərimiz, yəni idarə rəhbərlərimiz və s. Hamısı, yəni bax bu dəstək xətti götürüb vətənpərvərlik ruhda Abşeron rayonunu yaşadırlar. Bu tədbirlər tək konstitusiya suverenlik ili çərçivəsində təbii ki, qeyd olunmamalıdır. Bu tədbirlər davamlı şəkildə hər ilimiz suverenlik yadda qalmalıdır. Hər ilimiz konstitusiyamızın bərqərar olması yaşamalıdır. Bu da kimlərə? Məhz müəllimlər, Faiq müəllim, sizin timsalınızda, məktəb rəhbərlərinə, sizin timsalınızda, məktəbə qədər təhsil müəssisələrinə və burada yəqin ki, elə övladlar oturub ki, onların valideynləri kimsə səhiyyə sahəsindədir, kimsə gənclər idmandadır. Əziz uşaqlar, siz gələcəyin müəllimisiniz, həkimisiniz, gələcəyin başqa sahələrdə mütəxəssisiniz. Ona görə sizə üst tutub, bax, bu cür siyasəti ilk növbədə Ali rəhbərliyimiz, möhtərəm prezidentimiz Cənab İlham Əliyevin və rayonda bizdə hörmətli Abdil müəllimin, bax, bu siyasətini siz öz gələcək fəaliyyətinizdə mütləq şəkildə həyata keçirməlisiniz. Bugün Azərbaycan bayrağı tək bizim işğaldan azad olunmuş torpaqlarda yox, eyni zamanda xarici ölkələrdə də dalğalanır. Çünki bizim gənclərimiz Azərbaycanın bayrağını digər uğurlarla da xarici ölkələrdə dalğalandırırlar və mən düşünürəm ki, bu davamlı olacaq, daha da çox olacaq. Çünki zəfər çalmış ölkəyə, qələbə çalmış ölkəyə, digər ölkələrə nümunə olan, öz rəhbərləri ilə nümunə olan, Ali Baş Komandanı ilə nümunə olan, birinci xanımı ilə vitse-prezidentimiz Heydər Əliyev Fondunun
prezidenti Mehriban xanımın timsalında digər qadın, özünüz bilirsiniz ki, yəni birinci xanımımız digər ölkələrdə necə bizim Azərbaycan xanımını təmsil edib. Yəni, bax, bu şəkildə siz də, əziz gənclərimiz, qələbə çalmış, zəfər çalmış ölkəmizi digər ölkələrdə təmsil eləməlisiniz. Çıxışımı təşəkkürlə bildirmək istəyirəm. Şəhid ailələrimiz, ilk növbədə sizə təşəkkürümü bildirəm ki, bugün bizdə buradasınız, bizim yanımızdasınız. Ağsaqqallar Şuramızın burada Mehtabat rayonu üzrə rəhbəri buradadır. Sizdə salamlayıram. Hər birinizə təşəkkür bildirirəm. Çox sağ olun. Hər birinizdə Abdin müəllimin adından möhkəm can sağlığı, fəaliyyətinizdə, əziz uşaqlar, dərslərinizdə müvəffəqiyyət arzulayıram. Çox sağ olun, təşəkkür ederim. Əziz iştirakçılar, tədbirimizin sonuna yaxınlaşırıq. Bugün bir daha gördük ki, Azərbaycanın zəfəri yalnız bir günün deyil, əsrlərin mücadiləsinin nəticəsidir. Gəlin bu tarixə sahib çıxaq, bu ruhu yaşadaq. Tədbirdə iştirak edən bütün qonaqlara, şəhid ailələrinə, müəllimlərimizə və şagirdlərimizə təşəkkür edir, şəhidlərimizin ruhu qarşısında baş əyirik. Deyirəm, mənim sözüm var şagirdlərə, əziz şagirdlərimiz. Artıq ağrı acılarımız geridə qaldı. Yəni ordumuz Xocalının intiqamını aldı. Hər yerdə indi zəfərin 5 illik yubileyi qeyd edilir. Mən sizlərdən bu zəfərimizə bir alqış istəyirəm. Eşq olsun bu zəfəri bizə yaşadan Ali Baş Komandanımız İlham Əliyev.